Qüdrət adlı şəxsi evin tanıyırdım. Və onu gözlədim ki, evdən getsin. Gedəndən sonra bir 15-20 dəqiqə sonra evə daxil oldum. Daxil olub oradan pul və qızıl zinət əşyası götürüm çıxdım. Ondan başlı bir ay sonra bir doktor var idi. O doktorun yanında bir tanıdığım qız var idi. O qıza dedim ki, yəni o evə girmək olarmı, o ev boş olmağını nətər bilim. Dedi ki, biz bir yerdə işləyirik. O mənə dedi, qız dedi ki, biz bir yerdə işləyirik. O evdə, ismində qalan vaxtı, mən deyəcəm, sən evə girərsən. Gecə saat 2 iradələrində qız mənə zəng elədi ki, iş yerindən. Ki, ev boşdur. Mən də oradan getdim, səhər-səhər saat 6-ya işləmiş. Doktorun evinə daxil olub, doktorun evinə. Oradan pul və qızıl əşyalarını götürüb çıxdım. Daha üçüncü cinayətim, Rəsul var idi, tanıdığımız, çoxdan tanıdığım insandı 2000-ci illərdən. Və o bizim bina qabanda heyvan kəsib soyduranda danışdı ki, biz büyünlərim gedirik də ailəvi qonağı gəlmişdi. Ki, Zalbana mı, Mazımqarayam orası, dəqiq yadımda deyil, gedirik ora. Mən bildim ki, bunun evi boşdur. Və oradan saat 12-1 arası, mən daxil oldum onun evinə, 12-1 arası. Oradan da pul götürüb çıxdım. Hara elədin, bəs bu uğurladığın qızılları, pulları hara elədin? Qızılı Bakıda satdım, qızıl və gümüşü Bakıda satdım. Və pulun, doktordan götürdüyüm pulun 4000 manatın, o həmən qıza verdim. Bir də Rəsuldan götürdüyüm 5000 dollardan 2000 dolların həmən qıza verdim. Yəni, əl bir olumsuz da bu cinayətdə? Yəni, bu cinayətdə bir dənə doktorun evinə girənin qızın əli var. O ikisində yoxdur, mən təkəm. Bəs o satdığın qızıllardan əldə elədiyin pul hara elədi? Onun 1000 manatın qaydanda, Bakıdan qaydanda, həmən qıza verdim genə. O geri 1550 manatımı, 2650 manatımı pul qalmışdı, onu da özüm xərclədim. Nəyə xərclədin? Elə orada, burada, nə, əyin, baş, dala, qabağa belə. Mən Balakən rayonunun Gərəkli kənd sakini Qardaşova Leyla. Orada anadan olmuşam. Mərkəzi xəstəxanada işləyirdim. 2 il tanış olduğum Elmanla qeyri-rəsmi yaşayırdıq biz. Doktorun evinə mən təmizliyə gedirdim. Təmizliyə gedəndə Elman məni həmən evə çatdırırdı, salırdı. Bir neçə dəfə mən getdim evə. Bir neçə dəfə gedəndən sonra Elman mənə dedi ki, doktorun evində dedi, pul olar. Mən də qayıtdım, dedim ki, doktor adam da olmamış olmaz, olar. O da mənə bir müddət keçəndən sonra dedi ki, növbədə bir olanda deyə. Mən də bir gün növbədə idi, gecə saat 1-ə işləmiş mənə zəng vurdu. Dedi ki, doktordan növbədəsiz. Mən də dedim ki, hə. Səhər də gətirdi mənə 4000 manat xəstəxananın qabağında 4000 manat pul verdi. Doktorun evindən alıb. Bəs başqa da oğurluqlar eləyib də, oradan oğurladıqlarını gətirib sizin evinizdə gizlədib ya saxlayıb, olub mu belə hal? Başqa doktorun evindən aldığı zinət əşyaları idi. Onu bir müddət, yəni evində mən saxladım, sonra qaytardım, özünə verdim, özü istədi. Apardı Bakı şəhərində satdı. Bir də ki, milli pulunda 3000 manat dəyərində mənə pul verdi. Mən də onu qızıl zinət əşyası aldım, amma ki, verəndə mən ona dedim ki, bu nədir? O dedi ki, narahat olma, heç nə deyil, qorxma, belə. Yəni, mən ondan almadım. Belə mağazaya qoydu, yazılan tərəfindən mənə çatdı bu. Ondan da ki, yəni, mənim verdiyi pullar odur.